Hər kəsin sabahı xeyir olsun. Bugün ayın 5-i aprel 2023-cü il. Sizə bir dənə şad xəbər verəcəm. Şad xəbər nədir? Artıq katalizator satışına son. Alan yoxdur, qardaş. Artıq bu katalizator alan. Bunu zavod tərəfindən, yəni yenidən biz köhnələri veririk. Təzələri onlar qaytarıb verirlər bizə. Satırlar da. Məsəl üçün, biz buna 1000 manata satırıq köhnəni. Onlar təzəni yenisin bizə. 5.000'ə, 10.000'ə satırlar. Artıq bu bazarın sonudur. Nədir? Bazarın sonunda nədir? Artıq elektromobil dünyada çox qabağa gəldiyinə görə katalizatorları alan yoxdur. Sizə deyim ki, təxminən bir ay bundan əvvəl Priusların katalizatorunu 2000-2500 manata alırdılar. Hər kəs çıxardı da aparıb satırdı. Eləsi olurdu ki, sıradan çıxırdı, yəni normal vəziyyətdə satmayanlar da ola bilər. Amma ki, sıradan çıxıbsa, mühərrik boğulursa, bunu neynəmək lazımdır? Bunu məcburən çıxartmaq lazımdır. Çıxartdınızsa, onu sizdən 2000-2500 manata alırdılar. Bugün neçə alsalar yaxşıdır? 500 manata. Əgər Prius 2500-dən 500 manata düşübsə, demək nə? Mercedeslərinki neçə alırdılar? 200 manata, 300 manata üstdən çıxanları alırdılar, düzdür? Bugün 30-40 manata alırlar. Artıq şükür olsun ki, Allaha bu elektromobil dünyanı bu xəstəliklərdən qurtaracaq, onkoloji xəstəliklərdən qurtaracaq. Kimlərin evində əgər qohumunda onkoloji xəstə varsa, buradan da hamısına şəfa diləyirik ki, bu xəstəlikləri məhz yaradılsın, ən çoxu avtomobildən atılan, tullanmış zəhərli qazlardır. Yəni, bunu sizin nəzərinizə çatdırım. Bu nədir? Bu Vito-nundur. Bu Vito-nundur, Vito Viana sinifindir. Bax, katalizatorunu bu dəqiqə mən özüm çıxartdırmışam, bax bunu. Hal-hazırda bunu mən çıxartdırmışam. Çünki avtomobildə katalizator tamamilə başlığı ərimişdi, avtomobil boğulurdu. Biz də həmin avtomobilin mühərrini yığırıq. Mühərrini yığırıq, katalizatorda belə vəziyyətdə qoysaq, o mühərrik yenidən dağılacaq. Çünki məcburuq ki, bu katalizatoru yerindən çıxardaq. Biz də çıxartdıq onu, gördünüz, gəlin baxın burada. Bax, buradan kəsirdik, baxın, bax, buradan beləmsən kəsildi. Bax, bu vəziyyətdə kəsildi, bunun içərisindəki katalizatorları da çıxartmışıq. Bu katalizatorda necə olacaq? Mən artıq istəyir 1 manat alsınlar, istəyir 1000 manat alsınlar, istəyir 10.000 manat alsınlar. Mən bunu məhz verəcəm avtomobilin yiyəsinə. Gedər özü satar, aparıb qoyar evə və yaxud da haradasa tullamaq olmaz. Bu həddən artıq çox zəhərli maddədir. Haradasa bastırıla bilər hətta. Bugünkü gündə elə qiymətdir ki, elə məhz bastırılmalıdır. Bunu mən sizə bu başdan deyirəm. Bu katalizatorun, bunun içərisindən çıxan katalizatoru alırdılar, haradasa 700-800 manat alırdılar. Amma bugünkü gün neçə alırlar? 100 manat dəyəri var. Bax, 2 sumka, gəlin bax, yaxından sizə göstərim. Bax, bu 2 sumkanın katalizator, bax, bunun içərisindən çıxanlardır. Gəlin, sizə də göstərim. Bax, bu bir, bax, bu da iki. Bax, bunun içərisindən çıxanlardır. Baxın. Bax, bu katalizatorun içindən çıxan iki dənə, bax, bunlardır. Gördünüz, pətələrinə də baxın, tamamilə dağıldığına görə çıxartmışıq. Bu, bir hissəsində olur, bir hissəsində, arxa hissəsində də ki, məhz bu olur. Gördünüz, bax, bunu artıq, hansı ki, bir ay bundan əvvəl bunun 1000 manat dəyəri var idi. Əgər bunu aparıb, bunu götürülən məntəqələr var. Ora versədi, 1000 manat. Bugünkü gün bunun ikisi 100 manatdır. Heç kimsə dəyərmi öz avtomobilində aparaq, katalizatoru çıxarda, hər hansı bir dəyər dəyməzinə kimlərəsə verə. Artıq bundan sonra son, katalizator alverinə son. Heç kim çıxardı, heç cəhd eləməsin ki, mən aparım, çıxardım, bunu satım. Bax, bunlar bizim, bunlar nə idi, bu katalizator nədən yana icad olunubdur? Avro standartları məhz bu katalizatorların üzərində qurublar ki, ekologiya, avtomobildə, daxilyanma mühərrində atılan qazları tamamilə təmizlənib, atmosferə buraxılmağından yana məhz bunlar yaradılmışdır. Artıq bundan sonra bunu zavod da almır, baxın, artıq bunu zavod da almır. Çünki niyə? Dünyada artıq elektromobillərə üstünlüklər verilibdir. Elektromobil dünyanı qurtaracaq. Hər kəs bundan sonra ən azından yeni avtomobil almaq istəyirsə, ən azından hibrid avtomobillərinə üstünlük versinlər. Əgər hibridə də üstünlük verməsələr, bundan sonra keçsinlər elektromobillərə. Elektromobil inşallah ki, dünyamızı qurtaracaq bu xəstəlikdən, bəladan. Diqqətinizə görə çox sağ olun. Katalizator alverinə son.